Bugün Prezident İlham Əliyev Bakıda Şimal 2 elektrik stansiyasının istismara verilməsi mərasimində iştirak edib. Şimal 2 elektrik stansiyasının istismara verilməsi mərasimində iştirak etmək üçün Prezident İlham Əliyev bura gəldi. Azərenerji Açıq Səhmdar Cəmiyyətinin prezidenti Babar Rzayev, Yaponiyanın Xarici İşlər Nazirinin parlamentar müavini Kenji Yamada, Yaponiyanın ölkəmizdəki səfri Teruyuki Katori dövlət başçısına burada görülən işlər barədə məlumat verdilər. Qeyd edək ki, 1950-ci illərdə iki mərhələdə istifadəyə verilən Şimal elektrik stansiyasının 1988-ci ildə birinci, 1998-ci ildə ikinci növbəsi tam köhnəldiyindən istismardan çıxarılmışdı. 1998-ci ildə Ulu Öndər Heydər Əliyev Yaponiyaya səfəri zamanı 400 megavatlıq Şimal 1 elektrik stansiyasının tikintisi üçün ölkəmizə investisiya cəlb olunmasına nail olub və beləliklə 2000-ci ildə əsası qoyulan 400 megavatlıq Şimal 1 stansiyası 2002-ci ildə istismara verilir. 2011-ci ildə isə Prezident İlham Əliyevin iştirakı ilə sahəsi 104,9 hektar, gücü 400 megavatlıq olan Şimal 2 elektrik stansiyasının təməli qoyulub. Ötən ilin payızından başlayaraq, Şimal 2 elektrik stansiyasının tikinti və montaj prosesi sürətləndirilərək 2019-cu ildə işlər tamamlanıb. Ümumi qoyuluş cüzü 800 megavat olan Şimal 1 və Şimal 2 elektrik stansiyalarının vahid idarə etmə mərkəzindən idarə edilməsi, istismar prosesində əməliyyatların operativliyinin təmin edilməsi və ekstremal qəza vəziyyətlərində işdə pozuntuların operativ aradan qaldırılması nəzərə alınaraq ərazidə mərkəzi idarə etmə binası inşa olunub. Binada elektrik stansiyasının tarixini əks etdirən eksponatların sərgiləndiyi muzeydə fəaliyyət göstərir. Burada iclas və konferans zalları da yaradılıb. Yeni istifadəyə verilən idarə etmə binasında vahid dispetçer idarə etmə mərkəzi və stansiyanın mikroskada sistemi yaradılıb. Stansiyanın enerji sisteminin ümumi idarə etmə sisteminə inteqrasiyası üçün serverlər quraşdırılıb və optik kabel xətti çəkilib. Yeni binada stansiyaya aid olan bütün kommunikasiya əlaqələrinin vahid sxemə uyğun birləşdirilməsi təmin edilib. Şimal 1 və Şimal 2 elektrik stansiyalarının birlikdə il ərzində gözlənilən istehsalı 5,7 milyard kilovat saatdir. Stansiyada Yaponiyanın Mitsubishi şirkətinin istehsalı olan 138 megavolt gücündə buxar, 267 megavolt gücündə qaz turbini, 560 megavolt amper gücündə elektrik generatoru və onların köməkçi sistemləri quraşdırılıb. Enerji blokunda istehsal olunan elektrik enerjisi 480 megavolt amper gücündə olan blok transformatordan qapalı tipli yarım stansiya vasitəsilə elektrik veriliş xətlərinə ötürülür. Müxtəlif gərginlik sinifinə malik olan paylayıcı qurğular arasında əlaqəni təmin etmək üçün 2 ədəd avtotransformator quraşdırılıb. Burada istehsal olunan elektrik enerjisinin ötürülməsi məqsədi ilə Abşeron regionunda 220 kilovoltluq dairəvi sxem qurulub. Şimal elektrik stansiyasının Sumqayıt elektrik stansiyası və Abşeron yarım stansiyası ilə əlaqələndirilməsi üçün 65 kilometr uzunluğunda 4 ədəd 220 kilovoltluq hava elektrik verilişi xətti istismara verilib. Qəza rejimlərində stansiyanın vacib sistemlərinin elektrik enerjisi ilə qidalandırılması üçün qəza dizel generatoru quraşdırılaraq xüsusi sərfiyyat sxeminə qoşulub və avtomatik ehtiyatdan qoşulması təmin edilib. Prezident İlham Əliyev Şimal 2 elektrik stansiyasını işə saldı. Hazırda ən yüksək faydalı iş əmsalına malik olan Şimal 1 və Şimal 2 elektrik stansiyası birlikdə Respublika üzrə elektrik enerji istehsalının 20%-ni, Bakı və Abşeron yarımadası üzrə 40-50%-ni təşkil edəcək. Şimal elektrik stansiyası enerji sisteminin texniki iqtisadi göstəricilərinin yaxşılaşdırılmasına əsaslı təsir etməklə yanaşı, il ərzində 77 milyon kubmetr təbii qazın qənaətinə və regionlardan Bakı şəhərinə verilən enerji miqdarının 20% azalması nəticəsində elektrik enerjisinin uzaq məsafədən ötürülməsindən yaranan 199 milyon kilovolt saat elektrik enerjisi itkisinə qənaət olunacaq. Bundan başqa Şimal elektrik stansiyası 57,4% faydalı iş əmsalına malikdir ki, bu da Cənubi Qafqaz regionunda ən yüksək faydalı iş əmsalı deməkdir. Elektrik stansiya il ərzində 3,2 milyard kilovat saat elektrik enerjisi istehsal edəcək və hər bir kilovat saat elektrik enerjisinin buraxılışına 214,3 qram şərti yanacaq sərf ediləcək ki, bu da enerji sisteminin ümumi göstəricisindən 65 qram azdır.
Stansiyanı yüksək təzyiqli yanacaqla təmin etmək məqsədi ilə yeraltı qaz kəməri, qaz tənzimləyici və təmizləyici qovşaq, qaz qızdırıcı qurğular və kompressor stansiyası tikilib. Stansiyanın buxar turbinlərinin kondensatorları və vadanlıqları Xəzər dənizindən götürülən su vasitəsilə soyudulur. Bu məqsədlə Xəzər dənizindən 140 metr uzunluğunda soyuducu su kanalı, hovuz, su xətti və ümumi məhsuldarlığı saatda 52 min kvadrat metr olan sahil nasos stansiyası, o cümlədən buxar turbininin kondensatorundan çıxan soyuducu suyun Xəzər dənizinə qaytarılması üçün boru xətti inşa olunub. Stansiyanın texniki və içməli suyu olan tələbatının təmin edilməsi və su ehtiyatının yaradılması məqsədi ilə ərazidə duzsuzlaşdırma qurğusu və digər zəruri infrastruktur yaradılıb. Stansiyanın yanğın təhlükəsizliyinin təmin edilməsi üçün burada yanğın söndürmə sistemi də müasir səviyyədə qurulub. Ətraf mühitin mühafizəsi məqsədi ilə stansiyada əks osmos qurğusu, xüsusi ekoloji monitoring sistemi, sənaye tullantılarının və çirkab sularının təmizlənmə qurğuları inşa olunub. Stansiyanın avadanlıqlarının normal istismarını və reqlament üzrə texniki xidmətin aparılması məqsədi ilə stansiyada ekspres və kimya, elektrotexniki və sınaq diagnostika laboratoriyaları, müxtəlif müasir dəzgahlarla komplektləşdirilmiş mexaniki təmir emalatxanası və qapalı mərkəzi anbar binası tikilib. Təhlükəsizliyin təmin edilməsi məqsədi ilə zəruri işlər görülüb, video müşahidə sistemi yaradılıb. Ərazidə geniş miqyaslı abadlıq quruculuq işləri aparılıb, yaşıllıqlar salınıb, müxtəlif ağac və gül kolları əkilib. Təbrik edirəm. Stansiyanın açılışı çox əlamətlər hadisədir. Azərbaycanda elektrik enerjisinə olan tələbat artır və əlbəttə ki, istehsal gücləri bu tələbata uyğun olmalıdır. Ona görə bu stansiyanın çox böyük əhəmiyyəti var. Yaponiya şirkətlərinə də təşəkkürü bildirirəm ki, burada çox fəal işləyiblər, yüksək keyfiyyətlə bu stansiyanı qurublar. Stansiyanın qurulması Yaponiya-Azərbaycan əməkdaşlığının təzahürüdür və Xarici İşlər Nazirinin müavini də xüsusilə bu məqsədlə Azərbaycana səfər edir və əminəm ki, gələcəkdə də bizim iki tərəfli əlaqələrimiz uğurla inkişaf edəcək. Çünki hələ bir çox layihələr icra edilməlidir. Bu stansiyanın fəaliyyətə başlaması elektrik enerji sahəsində çox əlamətdar hadisədir. Və mən şadam ki, biz bugün bunun açılışını eləyirik və Azərbaycanda bundan sonra sənaye istehsalının artırılması, iqtisadiyyatın artımı elektrik enerji mənbələri ilə təmin edilməlidir. Bunu bir daha sizi təbrik edirəm və uğurlar arzulayıram.